gəlirdi. Birdən qapı döyüldü. Qoçaq qarğa qapını gülərək açdı. Mehriban baxışları ətrafa sanki nur saçdı. Xoş gəlmisən ay qonşu. Buyur içəri, səndən nə əcəb? Tənbəl qarğa qəhrələnə dedi. Qış qəfildən qapını kəsdi. Acından, soyuqdan ölürəm. Qoçaq qarğa qonşusuna gözəl süfrə açdı. Gülümsəyə dedi. Ye, iç, ay qonşu, halal xoşun olsun. Tənbəl qarğa utana əyləşdi. Doyunca yeyib içdikdən sonra dedi. Qoy yay gəlsin, sənin kimi edəcəyəm, əməksevər olacağam. Doğrudan da tənbəl qarğa ilə o gündən tənbəlliyin daşını bir dəfəlik atdı. Yay fəsli gələr gəlməz qormalarını çırmalayıb işə başladı. O tez-tez qoçaq qarğaya da buğda, arpa və qoz gətirdi. Qoçaq qarğa deyirdi, ay qonşu, özüm azuqə toplayacağam. Sən bizim üçün əziyyət çəkmə. Nə əziyyət? Mən nə qədər çalışsam da sənin yaxşılıqların əvəzini ödəyə bilmərəm.